Reala baxırsınız, bu günlərdə hava şəraitinin kəskin dəyişəcəyi, temperaturun aşağı inəcəyi gözlənilir. Elə buna görə də biz hazırda Milli Hidrometeorologiya Departamentindəyik. Hava şəraiti ilə bağlı, yaxın günlərdə havanın temperaturu ilə bağlı bizə ətraflı məlumatı Asif verəcək. Asif mənim, xoş gördük, buyurun. Salam, hər vaxtınız xeyir olsun. Qeyd etmək istəyirəm, şimal-qərb istiqamətindən ölkə ərazisində soyuq hava kütlələrinin daxil olması ilə əlaqədar fevralın 17-si axşam şimal və 17-sində şimal və qərb rayonlarından başlayaraq ayın 19-u səhərədək hava şəraitinin dəyişəcəyi, arabir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Əsasən dağlıq və dağətəyi rayonlarda intensiv olacağı ehtimalı var. Qərb küləyi əsəcək bölgələrdə və arabir küləyin sürətinin güclənəcəyi gözlənilir. Və havanın temperaturu ötən günlərlə müqayisədə 5-10 dərəcə aşağı enəcək. Dağlıq və dağətəyi rayonlarda yolların buz bağlayacağı ehtimal olunur. Bakıda və Abşerin yarımadasında fevralın 17-sində arabir yağış yağacağı gözlənilir. Ayın 17-si axşam 18-i yağışın fasilələrlə sulu qar və qara keçəcəyi gözlənilir. Ayın 17-sində küləkli hava şəraiti müşahidə olunacaq. 17-si axşam və 18-i gecə və səhər yarımadanın bəzi yerlərində küləyin sürətinin güclənəcəyi gözlənilir. Və havanın temperaturu ötən günlərlə müqayisədə 5-10 dərəcə aşağı inəcəkdir. Paytaxtda qar, yəni ötən dəfəkindən daha intensiv bir qar gözlənilirmi, yoxsa bu dəfə də olmayacaq? Bakıda qeyd edim ki, ayın 17-sində yağışla müşahidə olunacaq, artıq ayın 17-si axşam 18-i yağışın sulu qar və qara keçəcəyi gözlənilir. Asif müəllim, son olaraq azad olunmuş ərazilərimizdəki hava şəraiti ilə bağlı istəyərdim məlumat verəsiniz ki, orada da hazırda xidmətdə olan bizim qurumlarımız var, əməkdaşlar var, insanlar var, əhalimiz var. Onlar da bu dəqiqə bu hava şəraitini çox səbirsizliklə gözləyirlər. Buyurun. Qeyd edim ki, həmin bölgədə də hava şəraitinin qeyri-sabit keçəcəyi, qar yağacağı gözlənilir. Eyni zamanda dağlıq ərazilərdə, dağlıq və dağətəyi ərazilərdə yolların buz bağlayacağı ehtimal olunur. Təşəkkür edirik ki, bu son günlərdə baş verəcək havanın temperaturu ilə bağlı məlumat idi və bir daha qeyd edək ki, Milli Hidrometeorologiya Departamenti xəbərdarlıq edir ki, hava şəraiti kəskin sürətdə aşağı enəcək. Belə bu son məlumatları sizə çatdırmağa çalışdıq. Xəbər olan tələbatınızı isə real edin.